Havalar istiləşdikcə Ələt-Astara magistral yolunun kənarlarında xırda ticarətlə məşğul olanlara tez-tez rast gəlmək olur. Burada əsasən meyvə, tərəvəz məhsulları və bostan bitkilərinin satışı həyata keçirilir. Bu işin təfərrüatları barədə indi izləyəcəyiniz süjetdə. Yol kənarında xırda ticarətlə məşğul olan insanlara Lənkərandan Astaraya qədər müxtəlif ərazilərdə tez-tez rast gəlinir. Magistral yolun kənarlarında yerləşən bir neçə kəndin sakinləri həyətlərində becərdikləri məhsulları burada sataraq onlardan gündəlik qazanc əldə edirlər. May ayında deməli bu gilas başlayır yetişməyə. Biz başlayırıq məsələn birinci növbə gilasdır, ondan sonra şaftalıdır. Sonra başlayır bu armuddur, almadır. Tərəvəz məhsulları da bizdə olur, xiyar, pomidor, badımcan, balqarski biberdir. Onlardan da satırıq. Satılan meyvə və tərəvəz məhsullarının qiyməti bazar qiymətlərindən 30-40 qəpik ucuzdur. Alıcılar isə əsasən yolda hərəkət edən avtomobillərin sərnişinləri olur. Yay fəslində müştərilər arasında cənub bölgəsində istirahətə gələn turistlərə də rast gəlinir. Hal hazırda bizdə gavalıdır. Gavalının kilosu 50 qəpiyə, 2 sort armuddur, kilosu 1 manat, ya 80 qəpiyə kimi bizi qaniyə edir. Bir də alma, 50 qəpi, 40 qəpi. Qarpuzdur, armuddur, həyətdə dərmişəm, pomador var, alma var, hər şey var da. Lənkəranda Astaraya gedəndə, Astaradan Lənkərana gedəndə alırlar. Oktyabr-noyabr aylarından etibarən kəndlilər satışa bağlarında yetişdirdikləri sitrus meyvələrini çıxaracaq. Bir çox ailələr var ki, onlar yol kənarında deyil, mövsüm zamanı məhsullarını həyətlərində birbaşa topdan satırlar. Elnur Ələkbərov, Elşən Əhmədov, Lənkəran.